abunə ol. Saxta əlillik dərəcəsi almaq istəyən şəxslərin kateqoriyası müxtəlifdir. Burada sağlamlıq imkanları məhdud olan uşaq qismində əlillik dərəcəsi almaq istəyən insanlar, orta, yuxarı yaş kateqoriyasından olan şəxslər də var. Oxuazın məlumatına görə, bunu jurnalistlərin açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. Onun sözlərinə görə, bunlar arasında çoxluq 18 yaşına çatmayan saxta əlillik dərəcəsi almağa cəhd edənlərdir. Bu, daha çox oğlanların əsgərlikdən yayılma cəhdləridir. Qız uşaqlarında isə subyektiv səbəblər var. Orta və yuxarı yaş kateqoriyasında olanlar daha tez pensiyaya çıxmaq üçün bu yola əl atırlar. Çünki əlilliyi olan şəxslər üçün pensiyaya çıxma tələbləri daha asandır. Sahib Babayev bildirib ki, Səhiyyə Nazirliyi və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin birgə işçi qrupu cari ildə 2500-dən artıq yanlış, saxta əlillik almış şəxs müəyyən edib. Onlarla bağlı ciddi tədbir görülüb və dövlət büdcəsinə 13 milyondan artıq nəticə əldə edilib. Bu proses daimi olacaq. Azərbaycanda 620 min əlil şəxs var. Əlilliklə bağlı müraciət edən şəxslər barədə ciddi qiymətləndirilmə aparılıb. Saxta əlillik meydana çıxdığı təqdirdə bu vətəndaşın ödənişi də kəsilir, indiyədək və sonra alacağı vəsaitlərə dair ona qarşı tələb irəli sürülür. Onun dövlətdən aldığı digər vəsaitlər varsa, oradan tutulmalar verilir, yaxud yoxdursa, onun tərəfindən bərpa olunmasına dair müvafiq tələblər irəli sürülür, deyə Sahib Babayev qeyd edib.